Azərbaycan ordusunun hərbçisi Emin Baxşəliyev ermənilər tərəfindən əsir götürülüb. Biqaz xəbər verir ki, bu barədə Unikal Orqa əsrin atası Zahir Baxşəliyev məlumat verib. O qeyd edib ki, bir aydan çoxdur oğlu 1988-ci il təvəllüdlü Emin Baxşəliyev əsir düşüb. Oğlum N saylı hərbi hissənin müddətdən artıq hərbi qulluqçusu kimi döyüşlərdə iştirak edib. Məndə olan məlumata görə Tərtər rayonunun Talış kəndi istiqamətində düşmənlə döyüş zamanı erməni hərbçiləri tərəfindən əsir götürülüb. Sonradan ermənilər oğlumun sosial şəbəkələrdə əsir götürüldüyünü sübut edən video paylaşıblar. Başqa bir videoda isə oğlumun ayağından yaralandığı məlum olur. Mən aidiyyəti dövlət qurumlarından xahiş edirəm ki, övladımın erməni əsirliyindən azad olunması üçün aləmizə köməklik göstərsinlər. Onun 1 və 5 yaşlı iki övladı atalarının yolunu gözləyir. Oğlumun taleyindən çox narahatıq.